Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Xankəndidə yaşamağa davam edən erməni sakinlər, Sərkis Qalsiyan və arvadı biz və bizim dağlar heykəlini ziyarət ediblər. Axaraz məlumat verir ki, bu haqda onların sosial şəbəkələrdə yaydıqları videonu erməni mediası tirajlayıb. Videoda onların təhlükəsiz şəkildə yaşadıqları, istədikləri yerə gedə bildikləri əks edilib. General Polkovnik Məhərrəm Abışoğlu Əliyev hərbi geyim formasını daşımaq hüququ verilməklə Azərbaycan Respublikasının silahlı qüvvələrində həqiqi hərbi xidmətdən istifaya buraxılıb. Bununla bağlı Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb.